Bəli, əziz izləyicilərimiz, bizim demək, neçə ildir müəllim təhsil sahəsində çalışırsınız? 39 il təhsil sahəsində çalışan, adınız, soyadınız? Əsədov Ofeliya. Çox gözəl. Əsədov Ofeliya, Ofeliya müəllim Samux rayonu Səskərkənd tam orta məktəbinin qabaqcıl önündən fizika müəllimi. Sizə uğurlar dilərəm, nailiyyətlər dilərəm. Hər zaman vətəninizin başınızı eləyəsiniz. O gün olsun ki, inşallah tərəqqi medal alasınız. O gün olsun əməkdar müəllim adı alasınız. Mən Vüsal müəllimə gəlib sizin haqqınızda gözəl çəkişlər eləyim. Sizə uğurlar dilərəm müəllimə. Hər zaman vətəniniz başınızı eləyəsiniz. Biz sizin şagirdlərinizdən çoxlu sayda sorğular aparmışıq. Hər kəs sizin qabaqcıl, nümunəvi necə müəllim olduğunuzu bizə deyibdilər. Sizə ancaq uzun ömürdən sağlar arzulayıram. Sağ olun, minnətdarım. Əziz tələbələrimiz, biz Çağdaş Təhsil Komandası olaraq bu günlərim Azərbaycanın çox gözəl rayonlarından biri olan Samux rayonudur. Samux rayonunda biz demək Sərkarkənd tam orta məktəbinin qabaqcı bölümünün müəllimi Ofeliya müəllimə qonağıyıq. Mənə bir daha sizi xoş gördük. Uğurlarınız bol olsun. Neçə ildir təhsil sahəsində çalışmısın müəllimə? 39 ildir ki, təhsil sahəsində canınızı fəda verən müəllimlərdən birisiniz. Hansı məktəb müəllimisiniz? Sağ olun, Səhkərkən. Sizə uğurlar dilərəm, nailiyyətlər dilərəm əlimə. Nailiyyətləriniz bol olsun. Siz bacılarsınız, Allah sizə də ömür versin. Kamera arxasında üzrə sözlərinizi bildirdiniz. Amma istəyirəm kamera önündə üzrə sözlərini deyəsiniz. Adınız nədir, anamız? Nəcabət. Nəcabət xanım, nə arzulursunuz? Adımıza gələcək işlərində uğurlar arzuluruq. Allah sağlam versin. Amin. Daha da yüksəklərdən səs gəlsin. Amin. Sizin adınız nədir? Nə arzu bilirsiniz mənim ya? Amin. Biz də sizin hər birinizə uzun ömür, can sağlığı arzu edirik. Mən Vüsal Kəlbəcərli sizə sağ ol deyirik. Sağ olun. Əziz şagirdlərimiz, əziz tələbələrimiz, əziz valideynlərimiz, bir Çağdaş Təhsil Komandası olaraq bu günlərim Azərbaycanın gözəl rayonlarından biri olan Samux rayonudur. Samux rayonu Sərkər kəndindəyik. Mənə bir daha sizi xoş gördük. Uğurlarınız bol olsun, nailiyyətləriniz bol olsun. Hər zaman vətəninizin başınızı eləyəsiniz. Neçə ildir təhsil sahəsində çalışırsınız mənim? 26 ildir. Adınız, soyadınız, atanızın adı? Çox gözəl. 26 ildir ki, müəllimə təhsil sahəsində canını bizlər üçün fəda verən müəllimlərdən biridir. Sizə uğurlar diləyirəm, nailiyyətlər diləyirəm. Hər zaman vətəninizin başınızı eləyəsiniz. Hansı fən tədris edirsiniz müəllim? Tarix fən. Çox gözəl. Hörmətli izləyicilərimiz, əziz şagirdlərimiz, müəllimə həm orta məktəbdə qabaqcıl və nümunəvi müəllimdir. Həm də müəllimənin çoxlu sayda rektorluq fəaliyyəti ilə bağlı məşğul olduğu müddətdə çoxlu sayda tələbələr var. Çoxlu sayda şagirdlər var. Müəllimlə çiyin-çiyinə işləyən müəllimlər də var, yetişdirdiyi müəllimlər də var. O cümlədən müxtəlif sahə hüquq mühafizə orqanlarında işləyənlər var, müxtəlif sahədə və ondan əlavə Səkinə müəllimə dərs dediyi müddətdə şagirdlərə təhsilini Azərbaycan tarixini, dünya tarixini deyil, həm də vətənimizi sevməyi, gələcəkdə əsl vətəndaş olmağı müəllimlərə, valideynlərə, şagirdlərə təbliğ edibdir. Sizə ona görə öz adımızdan dərin təşəkkürümü bildirirəm müəllimə. Uğurlar diləyirəm. Nailiyyətləriniz bol olsun. Hər zaman vətəninizin başınızı eləyəsiniz. Biz bu yaxınlarda bilirik təqaüdə çıxasınız və təqaüdə çıxmağınıza baxmayaraq biz bilirik ki, şagirdlərlə inşallah hələ 76-80 yaşına qədər bilirik ki, məşğul olacaqsınız inşallah və ona qədər də sizə ancaq birinci can sağlığı arzu edirik və sizə uzun ömür arzu edirik. Təqaüdə çıxana qədər də bizim arzumuz odur ki, İnşallah əməkdar müəllim adı alasınız, inşallah tərəqqi medal alasınız. Mən Vüsal oğlunuzla gəlib sizinlə bağlı gözəl çəkişlər eləyəm. Sizə uğurlar dilərik, nailiyyətlər dilərik. Təşəkkürlər, minnətdarım. Sağ olun. Mən bir daha sizə yenə də can sağlığı arz edirik. Bildik ki, gözəl bir gün şahid olduq. Bayram ərəfəsidir, nəvələrinizlə bərabər. Sizə ancaq uzun ömür arzulayırıq. Nəvələrinizə nə arzulayırsınız müəllimə? Oxusunlar, ali səvad alsınlar, yaxşı təhsil görsünlər. Cəmiyyətimizə layiq övladlar olsun. İnşallah. Təbrik eləyirəm. Uğurlar bol olsun. Hər zaman vətəniniz başınızı eləsinlər. Əziz şagirdlərimiz, əziz izləyicilərimiz, əziz tələbələrimiz, əziz valideynlərimiz, biz bu günlərim Çağdaş Təhsil Komandası olaraq Azərbaycanımızın çox gözəl rayonlarından, şəhərlərdən biri olan Samux rayonu arasındayıq. Samux rayonunda Nəbağalı qəsəbəsində, Nəbağalı şəhərində biz burduq bu günlərim. Biz çoxlu sayda müəllimlərdən, şagirdlərdən, tələbələrdən sorğular apardıq. Bu qabaqcıl və nümunəvi müəllimlərdən biri də Qasımoğlu Vüsal müəllimdir. Mənə bir daha sizi xoş gördük.
Əziz izləyicilərimiz çoxlu sayda şagirdlərdən sorğular aparmaq ki, ingilis dili fəlini mükəmməl öyrənmək üçün kimə müraciət edirsiniz? Əlbəttə ki, müsahibə məlumatı verdilər. O cümlədən də ingilis dili fəlini soruşdu ki, ali məktəbində yüksək bal toplamaq üçün kimə müraciət edirsiniz? Yenə qasana müsahibə məlumatı verdilər. Ona görə biz istədik ki, gələk müsahibə məlumatı qiyabı tanımayaq, əyani sürətlə tanıyaq. Mən də sizlərlə tanış edirəm, əzizimizin izləyicilərimiz və tamaşaçılarımız. Mən istəyirəm özü təqdim edəsiniz. Adınız, soyadınız, atanızın adı? Qasımova Vüsalə Akif qızı. Çox gözəl. Neçəniz də anadan olmuşsunuz? 1984. Neçə ildir təhsil sahəsində çalışırsınız? 2006-cı ildən çalışıram, 18 ildir. 18 ildir ki, müəllimə təhsil sahəsində çalışır. Demək, Samux şəhər bir salı tam orta məktəbdə, humanitar təmalı məktəb liseydə həm qabaqçı müəllimdir, həm də ki, şagirdlər arasında tanınmış gifted müəllimdir və övladlarınızın yüksək bal toplamağını istəyirsinizsə, ali məktəbə qəbul olmağını istəyirsinizsə, Qasman Vüsalə müəlliməyə müraciət edə bilərsiniz. Vüsalə müəllimimiz ailəsindən tanış olduq, gözəl övladları, gözəl həyat yoldaşı, həyat yoldaşı müəllimdir. Bəzi kamera arxasında bizə öz rəsmizləri bildirir Pərviz bəy, o da məktəbdə qabaqçı müəllimlərdən biri Pərviz müəllimdə Qasman bəy, onu da uğurlar dilər, nailiyyətlər dilər, iki övladı var, onlara da uğurlar dilər, o gün olsun ki, onlar da ali məktəbə qəbul olsun. Və mən Çağdaş Təhsil Komandasının rəhbəri və o cümlədən bizim kollektivimiz. Müəllimin bir arzumuz var ki, inşallah müəllimə məktəb məlumatı alsın, tərəqqi medalı alsın, şərəf ordeni alsın və inşallah mən müsahibə kəlbəzərdə gəl həyatda olsaq, gəlib sizin haqqınızda gözəl çəkilişlər eləyək inşallah. Uğurlarınız bol olsun. Biz sizlərlə fəxr edirik, gurur duyuruq. Uğurlarınız bol olsun. Hər zaman vətənimiz başımıza eləsin. Təşəkkür edirəm. Sağ olun. Anamız bir daha yenə xoş gördük. Əlavə ürək sözünüz var. Buyurun. Mən 52 ildir 1-ci sinifə getdiyim, 10-cu sinifə qarlı məlumcindir. Mənim sinif müəllimim olub, Rəngiz müəllimə. 1-cidən 4-cüyə qədər, 27 uşağın hamısı əlacı idik biz. Mən gəlinimə elə bir müəllimə olmağı arzulayıram. Allah onu torpaqsan, ona ömür versin. Və onu kimi sayılan, seçilər, gör mənim 70 yaşımı yaxınlaşır. Mən hələ də o müəllimimi unuda bilməmişəm. Qoy mənim gəlinimə də Allah elə bir müəllimlik qüduru, bir qüduru qismət eləsin. Amin, amin. Təşəkkür edirəm. Sağ sağ ol. Bəli, əziz şagirdlərimiz, əziz tələbələrimiz, demək ki, Vüsalə müəllimənin həm qaynənəsi, həm anası müəllimə haqqında özrə sözlərini bildirdilər. Amma istəyirəm ki, bu kadrlar inşallah 10 illəri, 20 illəri, 50 il keçəndən sonra bu kadrlara baxsınlar. Mən istəyirəm ki, birinci elə qaynənədən başlayaq. Qaynənə deyil, anamızdan başlayaq. Mənə biz çəkilişdən öncə bildirdik ki, mən Vüsalə müəllimənin qaynənəsi deyiləm, anası kimi ona qayğı göstərəm. Müəllimə, ürək sözlərini istəyirəm anamızı deyəsiniz. Müəllimiyə nə arzulayırsınız? Müəllimiyə ən birinci can sağlığı. Təşəkkürlər. Uzun ömür, xoşbəxtlik arzu edirəm. Yoldaşımla, balalarımla, ürəyin nə cür həyat istəyir, o cür həyat yaşasın. Sağ sağ ol. İşlərində nailiyyətlər arzulayıram. Təşəkkür edirik. Biz də sizə öz adımızdan sağ ol deyirik, minnətdarımız deyirik. Çox sağ olun anam. Və keçirik anasına. Buyurun anası, siz nə deyə bilərsiniz? Sevinirsiniz, təxir edirsiniz mənə? Sevinirəm, əlbəttə ki. İşte mən də can sağladım, xoş gəlmiş olsun. İnşallah. Təşəkkürlər, minnətdaram. Uğurlar bol olsun. O gün olsun müəllimə məktəb müəllim adı alsın, tərəqqi medal alsın. Mənə gəlin, gözəl çəkilsin. Sağ ol. Əziz izləyicilərimiz, əziz şagirdlərimiz, əziz tələbələrimiz, əziz valideynlərimiz. Bizim bugünkü qonağımız Vüqar müəllimdir. Biz Vüqar müəllim haqqında çoxlu sayda araşmalar apardıq, sorular apardıq. Həm məktəbdə qabaqçıl və nümunə müəllimdir, həm də repetitor müəllimi kimi və tədris yerinin rəhbəri kimi tanınmış müəllimlərdən biridir. Mənim sizə uğurlar dilərim, alətlər dilərim. Gəncə şəhərində, Samuxda ən tanınmış və nümunə müəllimlərdən biri Vüqar müəllim. Özü təqdim edeyim müəllim. Mən Yaqov Vüqar Davoğlu, Gəncə və İnstitut qəsəbəsində yerləşən Çağın Hazırlıq Mərkəzinin rəhbəri və Füzuli Şəhər 20-30-30-30 Dalton Orta Məktəbinin istimləriyəm. Çox gözəl. Hörmətli izləyicilərimiz, hörmətli şagirdlərimiz, istər Füzuli rayonunda, istər Samuxda, istər Gəncədə övladlarınızın ingilis dili fənnindən yüksək bal toplamağını istəyirsinizsə, övladlarınızın ingilis dili fənnini mükəmməl şəkildə mənimsəməyini istəyirsinizsə, bizim Vüqar müəllimə müraciət edə bilərlər. Ondan əlavə, Sinar tədris yerində çoxlu sayda şagirdlərə müxtəlif fənlərdən, bütün fənlərdən, abituriyent hazırlığı, o cümlədən dövlət qulluğu, bütün fənlərdən hazırlıqlar var və sizləri inşallah məsləhət bilirik ki, inşallah övladlarınızı həvalə edərsiniz. İnşallah tədris yerində gözəl gəlib fənləri mükəmməl şəkildə mənimsəmək üçün müəllimlər var, qüvvələrlə
əllərindən gələni əsirgəmirlər. Ona görə sizə öz adımızdan dərin təşəkkürünü bildirəm müəllim. Minnətdarlığımızı bildirir. Bizim bir arzumuz var ki, inşallah siz tərəqqi medal alasınız. İnşallah siz əməkdar müəllim adı alasınız. İnşallah şərəf ordeni alasınız. Mən Müsal Kəlbəzlərdə sizin haqqınıza gəlsin, gözəl çəkişlər eləsin. Uğurlarınız bol olsun, nailiyyətləriniz bol olsun. Hər zaman vətənimizin başını uz eləyəsiniz. Təşəkkürlər, minnətdarım. Sağ olun, çox sağ olun.